İndi qaynana zəng eləmişəm ki, gətir bizə bir mahnı, bir dala qayda. Başlayıb bizə gülməyə. Bu da qatil deyir ki, sən nə gülürsən, sən bizi pis vəziyyətə qoymuşsan, sən gülürsən. Dura bilmirdin, sən mən niyə bu oyunu götürürdün, bu vəziyyətə qoymuşsan. Mən gedib başqa heç məyələtdirərdim, mən sağ olsun, millət kömək edirdi də. Mən onda deyirdim ki, 1800-2000 yox, mənə 4000 lazımdır. Zaman 4000-i yığacaqdı. Millət onu aparırlar, özləri İrana əməliyyat elətdirirlər də, çox adam aparırlar. Mən kimsə çözmürüm, mən gedərdi İrana əməliyyat elərdi, Allah canlarını sağırasın da yenə yoluna qoyardı. Yoxsa sən mənə yanına bu oyuna götürdün, mənə şikayət elə qoy bu oyuna çək, özə mənə deyirən ki, bəncə işləyənməsən, bitməyən sümük. Deyir, yazacam, deyir, bitməyən sümük. Hələ sümüyü bitməyin, mən, ikinci sümüyü mənə ixtiyarsız kəsib. İxtiyarsız? Mənə ixtiyarsız, mənə demədim, mən bilmədim. Mən o deyirəm ki, mən qolumu qaldırıram, mənim sümüyüm orada oynayır, pullanır. Demirdim mən. Ay yarımdan sonra mənə qadir deyir ki, əbəxtə deyirsən, o sümüyü deyir, kəsdim ki, bu sümüyün deyir, bu düzəlmir. Bunu əvvəldən düzəldirdim. Nəsə, birinci dəfə əməliyyat edəndə, sümüyü gələk elə nizam deyirdim ki, bu sabah düz olaydı, nə bu yer? Əməli başlı üzüyüm, sinim qədər gördüm. Bu sinim qanı mənə vermir. Mənə vermir sinim qanı ki, mən harada səfərib şikayət edərim, nə görsələrəm. Birinci əməliyyatdan sonradır. Bu birinci əməliyyatdan sonra olmasın? Birinci əməliyyatdır, bana bax, əməliyyatına baxma. Bax, qoyduq sümüyə bax, bu nətər düz ola bilərsin. Belə dur. Düzdür. Bax, daha, bax, həmən sümüydür, bax, daha. Mən getdim bunu, özüm öz pulumdan elətdirdim, xəstəxanada yox, kimyəçilərdə elətdirdim. Apardım onun gözünə, soxdum ki, həkim, sən elədiyin şifa budur. Bu birləşən sümüyü deməkdir ki, aralayacam, da deməli mən sən ikinci sümüyü kəsəcəm. Bu ikinci sümüyümü, mən bu sümüyümü aralamaq üçün mən əməliyyat elədi aparat qoymağa ora. Götürün mən bu salama sümüyümü də buradan kəsib. İndi o sümüyü bitmir bir-birindən. Əziz izləyicilərimiz, Hüseyin o Bəxtiyar qardaşımızın bank hesabı var, şəxsi bank hesabı. Kim könlündən nə keçirsə, bir manat belə olsa, bax bu Zümrüd balamız üçün. Yəni vallahi uşaqların acıq da evdir. Anda olsa lazım. Bu da olan ev deməzdir. Balaca bir daxma deyə, daxma deyə, nə deyə bura? Balaca bir yerdir, dəmir. Donxana deyil, məlan donxanası deyil, biz yaşayırıq da indi. Bax, fakt elədir, deyil, məlan donxanası. Bank hesabı. Bu uşaqlar məktəbə gedir vallahi. Ona heç vaxt gündə 20 qəpik nəsə bir şey çörək qoyasan, olsun.